ata hansı övladını tez ağuşuna alır? Öz həyatımıza bir dənə qayda. Uşağımız, övladımız səhv eləyir. Bir var, o uşaqlar var. Neyləmişəm, sən də hər şeyi böyüdürsən, ata ilə danışırlar, Allah uzaq eləsin. Bir də uşaq gəlir, başını qoyur sənin çiyninin üstünə. Ata səhv eləmiş. Adam ürəyi paramparça olur. Hətta o uşaq nəzərə ala, hərdən pik həddə çatır da, qapını açır kişi, ata. Deyib, ala, getdin buradan. Qapını bağlayandan sonra ürəyində düzdür ya, belə nəsə gəlir, gelir, baladır da. Amma sıxıb özünü də, indi o kişinin qüruru var da. Bezdirib də, yığıb boğaza övlad onu. Allah o övladlara bağışlasın, bu gecə də üzümü tuturam həmən övladlara. O övladlara ki, yığıblar atalarını, analarını boğaza. Qumara qurşanın, biri nə bilim, pis vərdişlərə, biri içkiyə, bir vəziyyətə qoymusan atavı, anavı, cavan ikən qocatmısan. Allah sənə insaf versin. Və bunu da sənin üstünə qoyub dua edib. Allah sənə güc versin ki, qalxasan, qalxa bilərsin inşallah. Rahat ol. Bu gecə, demirdin, mənə nə qədər özümə suallar verirlər, mümkündür, yoxsa bu gecə fürsətdir sənin üçün, cavan. Ya Allah. O oğul ki, ata qapını açıb, atıb onu bayına, gecənin bir aləmi təsəvvürlə, ata evdə oturub, biraz gözü yuxuya yeyib qapı döyüldü. Yəni, görə oğul yanıb o tərəfdə. Nə istəyirsən? Amma istəyir, içəri açsın qapını. Bir də içində yalvarır ki, elə bir söz etsin ki, qapını açsın, bıraxın içəri. Ata da oradan qayıdır, ata deyir, vallahi səhvimi başa düşmüşəm, gedəcək də yerim yoxdur. Bu iki dənə kəlmə bəsdir. Səhvimi başa düşmüşəm, gedəcək yerim yoxdur. Qədir gecə sıra budur. Gəlmirsən, bu gecə dayanmısan Allahın huzurunda, deyirsə, iki kəlmə deyirəm sizə. Allah, səhvimi başa düşmüşəm, gedəcək qapımda yoxdur. Hara geyirəm, atırlar məni. Bir dənə qapı yoxdur ki, döyüm oranı, ora daxil olun. Gəlmişəm, sığınım sən la ilahə illallah qapıma. Gəlmişəm. Heç nə, bu qədər saldı, gəlmişəm.